1990-cı il yanvarın 19-unda 20-sinə keçən gecə Sovet qoşunlarının Bakıya yerilməsi və bunun ardınca baş verən hadisələri tanınmış Amerikalı politoloq Paul Gobel bir kəlmə ilə belə təsvir edib. Sovet İttifaqının öldüyü yer və gün. Paul Gobel qeyd edir ki, Moskvadakı rəhbərlik o dövrdə Sovet İttifaqının tərkib hissəsi olan Azərbaycana hərbi qoşun yeritməklə yerli əhalinin Sovet İmperiyası mərkəzində göstərdiyi loyallığının üstündən xətt çəkmiş oldu. Politoloq Qara Yanvara 1991-ci il Vilnius və Riga həmin ilin Moskvadakı avqust hadisələri ilə müqayisədə daha az diqqət yetirildiyini, lakin SSR-nin məhz Bakıda 1990-cı ilin yanvarında can verdiyini vurğuluyor. Amerikalı ekspertin diqqət yetirdiyi proses özünü müxtəlif müstəvilərdə göstərib, o cümlədən iqtisadiyyatda da. 30 il əvvəl baş verən hadisələrin ən yadda qalan epizodlarından biri də əhali arasında böyük itkilərə gətirib çıxarmış ordu əməliyyatından sonra Azərbaycanda matəm və ümummilli tətilin elan edilməsi oldu. Bakıda həlak olanlar üçün 40 gün yas tutuldu. Sovet neft emalı sənayesinin liderlərindən biri olan Azərbaycan isə 40 gün ərzində tətil etdi. Mən o hadisələrin şahidi olmuşam. O vaxt mən Bakı Neftmaş İstehsalat Birliyinin baş direktoru idim. Tabiçiliyimdə 3 zavod, 8 minə yaxın işçi var idi deyə Millət Vəkili İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov deyir. Keçmiş təsərrüfat rəhbəri Azərbaycanda 1990-cı il yanvarın 20-sindən başlamış 40 günlük tətili o vaxt SSRİ tarixində görünməmiş hadisə sayır. Çünki digər respublikalara mərkəzə göndərdiyimiz avadanlıq və neft emalı məhsullarının təchizinin kəsilməsi SSRİ-də neft sektorunun fəaliyyətinə də müvafiq təsir göstərirdi. Yəni bu, çox ciddi məsələ idi. Zavodların tətil etməsi, tətilə qoşulması biz zavod rəhbərləri tərəfindən dəstəklənirdi. Bizim o vaxt müxalifət liderləri ilə əlaqələrimiz var idi. Həmişə görüşürdük. Ümumi qərarla qəbul olundu ki, matəm elan olunsun. Zavod və fabriklər öz işini dayandırsın. Bu, SSRİ tarixində görünməmiş böyük hadisələrdən biri idi və bizə dəstək verən insanlar həddən artıq çox idi. Vahid Əhmədov xatırlayır ki, həmin o gərgin günlərdə tətilin qərargahı Leytenant Schmidt adına zavodun mədəniyyət evində qurulmuşdu. Biz ora gəlib gedirdik, müxtəlif insanlarla görüşlər keçirirdik. Sovet rəhbərliyi Bakıya ordunun Azərbaycan Xalq Cəbhəsinin strukturlarını dağıtmaq məqsədi ilə yeridildiyini bildirmişdi. Keçmiş baş nazir, hazırda isə Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn o dövrdə axıcı liderlərdən biri və idarə heyətinin üzvü idi. Şübhəsiz Bakıda baş verən hadisələr həm siyasi, həm də iqtisadi böhranı dərinləşdirdi. Bununla yanaşı, Bakı hadisələrinin siyasi və psixoloji təsiri iqtisadi təsirindən heç də az olmadı, deyə Pənah Hüseyn hesab edir. Ümumiyyətlə, Qarabağ probleminin alovlandığı 88-ci ildən başlayaraq, Azərbaycanda neft maşın qayırma sənayesinin göstəriciləri azalırdı və 1990-cı ilin yanvarına kimi təxminən 30%-lik azalma əmələ gəlmişdi. Böhran başlamışdı, istehsal aşağı düşürdü. Bu, eləcə də SSR-nin Azərbaycanla bağlı başqa sahələrinə də aid idi. 1990-cı ilin yanvarında böhran daha da dərinləşdi. Keçmiş baş nazirin sözlərinə görə, ümummilli tətilin təsiri neft sektorunda və nəqliyyat sahəsində özünü daha qabarıq şəkildə göstərdi. Uzun müddət davam edən tətili ümumxalq dəstəyi olmadan təşkil etmək mümkün olmazdı. 40 gün ərzində böyük fəhlə kütləsini, onların ailələrini ərzaqla və heç olmasa minimal maliyyə ilə təmin etmək lazım gəlib, deyə Pənah Hüseyn xatırlayır. Bakıda tətil edən müəssisələri və işçiləri o dövrdə Xalq Cəbhəsinin digər rayonlardan və Bakıdakı imkanlı şəxslərdən toplanmış vəsait və resurslar hesabına ərzaqla və müəyyən maliyyə yardımı ilə təmin etmək mümkün oldu. O deyir ki, tətildə iştirak etməyən işçilər Sumqayıt və Bakı tətilçilərinə əllərindən gələn köməyi bir milli borc kimi həyata keçiriblər. O dövrdə AXC liderlərindən biri olan Pənah Hüseynin sözlərinə görə Bakı hadisələri SSR-nin mövcudluğunun artıq əvvəlki şəkildə davam etməsinin mümkünsüzlüyünü ortaya çıxardı. Moskvanın SSR-ni silahlı güc vasitəsi ilə qoruyub saxlamaq milli müstəqillik uğrunda mübarizəyə qalxmış xalqları və o vaxtın müttəfiq respublikalarını güc vasitəsi ilə çəkindirmək siyasəti Bakıda iflasa uğradı, deyə Pənah Hüseyn vurğulayıb.
Tanınmış Rusyalı politolog, tarihçi və jurnalist Maksim Şevçenko hesab edir ki, 1990-cı il Bakı hadisələrindən sonra Sovet İttifaqının dağılması prosesi dönməz hal alıb. SSR tərkibində Azərbaycan sıradan bir respublika deyildi. Respublikanın nəhəng xalq təsərrüfatı kompleksi var idi. Azərbaycanın neft sektorunun məhsulu ittifaq miqyasında mühüm əhəmiyyətə malik idi, deyə Rusiyalı ekspert vurğuluyor. Onun qənaətincə, Bakı hadisələri 1989-cu il Tbilisi hadisələrinin məntiqi davamı oldu. Bakıdan əvvəl Almata Tbilisi hadisələri baş vermişdi, sonradan isə Fərqanə hadisələri oldu. Bütün bu hadisələr Moskvanın təhriki ilə baş verdi. Mərkəz bu yolla respublikalara qarşı imperiya siyasəti yürüdürdü. Onları müstəmləkə formatına çevirməyə çalışırdı. O dövrdə vahid Sovet xalqının tərkibində olan çox millətli Azərbaycan xalqının bu cür hərəkətlərə tətil və etirazlarla cavab verməsi tamamilə məntiqlidir. Ancaq bunlar nəticədə Sovet İttifaqının dağılmasına və məhvinə gətirib çıxardı. Rusiyalı ekspert hesab edir ki, o illərdə Sovet rəhbərliyinin siyasəti nəticəsində SSR hüdudlarında baş verən qanlı hadisələr Sovet xalqının birliyini parçalamaqla yanaşı, Sovetlərin vahid iqtisadi məkanının dağılmasında da mühüm rol oynadı. 20 yanvar hadisələrindən bir il sonra SSR-nin baş katibi Mikhail Qorbaçov istefa verdi. SSR-nin qırmızı bayrağı Kremlin üzərindən endirildi və beləcə 1991-ci ilin dekabrında SSR-i bir dövlət kimi siyasi xəritədən silindi.